Salam dəyərli izləyicilərimiz, bu gündən sizə Rahat Nəfəsdə, Masazır qəsəbəsi Rahat Nəfəsdə 2-dən çəpirlik olmuş 64 kvadrat evimiz satışa çıxıbdır. 8 mərtəbəli binanın 8-ci mərtəbəsindədir. Çox gözəl, ideal evdir. Lifti olan binadır. Qazı, suyu, işığı daimidir. Bura gördüyünüz kimi detska otaqdır, uşaq otağı. Evin sənədi müqaviləti qanuni şəkildə alqı-satqı olunur. Qonaq otağının dənə gözəlliyinə baxın. İndi isə keçid edirik digər otaqlara, kondisionerinə qədər qoyulub. Bu dəhlizidir orada. Ayaqqabı, paltar şkafı yığmağa yeri. Dəhliz istipoldur mətbəxinə qədər. Bura isə sanitar qovşağıdır. Sanitar qovşağının genişliyini görürsünüz. Dəyərli dostlarımız, dəyərli izləyicilərimiz. Bura isə yataq otağı, mətbəxidir. Mətbəx mebelləri yığılıb. Çox gözəldir, çox idealdır. Dəyərli dostlarımız, evimizin qiyməti 74 mindir. Real alıcıya cüzi miqdarda endirim olacaq. Səhifədə nömrəmiz qeyd olunub. Yığaraq əlaqə saxlaya bilərsiniz.